Hazırda koronavirusla bağlı vəziyyət nəzarət altındadır. Belə davam edərsə, karantin rejimini daha da uzatmağa ehtiyac olmayacaq. Bu sözləri Millət Vəkili Asim Mollazadə koronavirusla bağlı danışarkən deyib. O, yumşaldılmalarla paralel nəzarətin artırılmasının da vacib olduğunu bildirib. Düşünürəm ki, koronavirusla bağlı vəziyyəti bir müddət belə saxlamaq mümkün olsa, yaxın vaxtlarda müxtəlif yumşaldılmalara, həmçinin rayonlara gediş-gəlişin açılmasına da icazə vermək olar. Məndə olan məlumata görə, bu məsələ ilə bağlı mütəxəssislər və operativ qərargah hazırda müzakirələr aparır. Yəqin ki, mövcud vəziyyət geniş şəkildə analiz olunduqdan sonra bu məsələ ilə bağlı yekun qərar veriləcək. Amma bir məsələ də var ki, yumşaldılma olan kimi virusa yoluxanların sayında artım müşahidə olunur. Bu məsələlərdə maksimum dərəcədə diqqətli və ehtiyatlı olmaq lazımdır.